1995-ci ildə Krasnoyarskda anadan olan Aleksey İsayev bir çoxları kimi futbol oynamağa küçədə başlayıb. Futbola qədər isə bir neçə idman növü ilə məşğul olub. Sonda isə özünə doğma hesab etdiyi futbolu seçib. Alekseyin istedadı Krasnoyarskın Yenisey komandasının məşqçilərinin diqqətini cəlb edib və o, bu klubun əvvəlcə gənclər, sonra da əsas komandasında çıxış edib. Uğurlu çıxışı sayəsində 2016-cı ilin sentyabrında Zenitə keçən Aleksey Sankt-Peterburq təmsilçisinin ikinci komandasında forma geyinib. Amma burada bir mövsüm çıxış etdikdən sonra 2017-ci ildə yenidən Yeniseyə qayıdır və orada daha bir mövsüm oynayıb. Aleksey bu ilin avqustundan ölkəmizin Sumqayıt klubunda yarım müdafiəçi mövqeyində çıxış edir və 10 nömrəli formanı geyinir. O, gənclik şəhəri təmsilçisi ilə 2 illik müqaviləyə imza atıb. Bizə maraqlıdır ki, 23 yaşlı Aleksey necə formada qalır? Bu barədə bütün suallarımızı onun özünə ünvanladıq. Hazırda anam mənlə yaşadığı üçün gün ərzində 5 dəfə yemək yeyirəm. Amma tək yaşayanda 3-4 dəfə yeyirəm. Ümumiyyətlə, yemək hazırlamaqla aram yoxdur. Səhərlər nə yeyirsiniz? Səhər adətən sıyıq yeyirəm. Çay içirəm və məşqə yollanıram. Bəs gün orta və axşam yeməyiniz nədən ibarətdir? Nahara sulu yemək, şorba və salat yeyirəm. Şam yeməyinə isə spagetti, düyü, ət olur. Bu rasyon dəyişmir. Gündəlik su miqdarınız nə qədərdir? Gündə 4 litr su içirəm. Azərbaycan mətbəxində və yaxud da ki, digər ölkələrin mətbəxində hansı qidaları daha çox sevirsiniz, yeməkləri? Yarpaq dolması, doğa xoşlayıram. Belə baxanda hamısını sevirəm. Hamısı dadlıdır. Azərbaycanlıların bütün yeməklərin yanında soyuq xörək kimi yediyi dovğanın hazırlanmasını diqqətinizə çatdıracağım. Bizə litr yarım qatıq, yarım stəkan düyü, müxtəlif çeşidli göyərti, yumurta və un lazımdır. İlk olaraq qatığın içərisinə ilıq su əlavə edərək başlayırıq. Suyu süzərkən aramsız qarışdırırıq ki, qatıq tam duru hala gəlsin. Suda yaxşıca qarışdırılmış 2 xörək qaşığı unu eyni zamanda yumurtanı qatığın içərisinə əlavə edirik. Daha sonra ocağın üstünə qoyaraq, qaynayana qədər qarışdırırıq ki, qatıq çürüməsin. Deyilənə görə yumurta qatığın çürüməsinin qarşısını alır, lakin siz buna arxayın olmayın. Qaynadıqdan sonra xırda doğranmış ispanaq, keşniş, şüyüd və nanə əlavə edilir. Ocaqdan götürməzdən əvvəl dovğanı 1 çay qaşığı duz, quru nanə ilə dadlandıra bilərsiniz. Sonda əlavə etdiyimiz quru nanə dovğanın ətrini daha da kəskinləşdirərək hamını iştaha gətirəcək. Xarici ölkələrə gedəndə hansı yemək sizin üçün daha maraqlı gəlib? Xüsusi bir tələbim yoxdur. Nə olsa yeyirəm. Amma mənim üçün ən dadlı yemək anamın hazırladığı yeməklərdir. Qeyri-adi yeməklərlə aranız necədir? Məzuniyyət vaxtı bəzən Taylanda uçuram. Orada bildiyiniz kimi ilan, tarakan, böcək yeyirlər. Neçə dəfə orada olsam da heç vaxt onlardan yeməmişəm. Pəhriz sizin üçün çətindirmi, asandırmı? Mənim çəkim heç vaxt dəyişmir. Gördüyünüz şəkildə oluram həmişə. Bəzən 1-2 kilo arta bilərəm. Məşq edən kimi o da gedir. Buna görə də heç vaxt pəhriz saxlamamışam. Qarşıdakı illərdə Sumqayıtda oynayacaq İsayevə və komandasına uğurlar arzulamaqla yanaşı, digər milli təamlarımızdan nuş etməyi də məsləhət görərək sağollaşdıq.